Salam, hörmətli izləyicilər. Sizə yeni taxta ev layihələri haqqında məlumat vermək istəyirəm. Belə bir bir otağlı, kotej tipli evdir. Bunun başqa dizaynlar da var. Onlara da baxaq. Belə bir dizaynda və belə bir dizaynda var. Pəncərələrin rəngi və yerləşmə formasına görə fərqlənir. Bunlardan əlavə 2 otağlı ev də var. Bu da həmçinin taxta materialdan hazırlanıb. Belə bu şəkildə müxtəlif dizaynlardadır. Kompüter versiyası. Bu onun interyeridir. Mətbəx ümumi görünüş, plan görünüşü, üçölçülü və burada bir otağlı bayaq gördüyümüz. Bu evlər haqqında məlumat almaq üçün daxil oluruq evtik.az saytına və buradan layihələr və burada bu evlər haqqında məlumat oxuya bilərik. Və həmçinin məhsullar bölməsində də yenə bunları görə bilərik. Və istədiyimiz bir evə yaxından baxmaq üçün bir evin dizaynına baxmaq üçün üzərində klikləyirik və açılan pəncərədə baxırıq. Həmçinin bu mobil versiya telefonda da eynicə yeni açılan tabda baxırıq. Ətraflı məlumatı buradan oxuya bilərsiniz. Həmçinin dediyim kimi layihələr menyusunda bölməsində də bu yeni Bir otaqlı və iki otaqlı evlər haqqında məlumat yazılıbdı. Gördüyümüz kimi bu evlər adi daş evlərə bənzəyir, lakin bu evlərin tikintisində əsasən taxtalardan istifadə olunur. Bu da onların daha asan başa gəlməyinə və zəlzələyə daha dözümlü olmalarına səbəb olur.